Mən demişəm, bu bölgəni, Qarabağı biz cənnətə çevirəcəyik və biz bundan sonra bu torpaqlarda əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Prezident İlham Əliyevin ötən gün Zəngilana səfər etdiyi zaman rayonun Ağalı kəndində təməl qoyma mərasimində iştirak etdiyi ilk Ağıllı kənd layihəsinin görüntüləri yayılıb. Ağıllı kənd pilot layihəsi Zəngilanın 1-ci, 2-ci, 3-cü Ağalı kəndlərini əhatə edir. Layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. Ərazidə ilk olaraq tam izolyasiya olunmuş və innovativ tikinti materiallarından istifadə olunmaqla 200 fərdi evin tikintisi nəzərdə tutulub. Ev daxili mühəndis kommunikasiya isitmə sistemləri də ağıllı texnologiyalar əsasında qurulacaq. Bu kəndlərdə müasir məktəb, bağça, poliklinika və elektron idarə etmə mərkəzləri inşa olunacaq. Turizm infrastrukturu formalaşdırılacaq. Bütün yaşayış evləri, sosial obyektlər, inzibati və ictimai iaşə binaları, kənd təsərrüfatı məhsullarının emalı və istehsalı prosesi alternativ enerji mənbələri ilə təmin ediləcək. Layihənin icrasında Türkiyə, Çin, İtaliya və İsrail şirkətlərinin mütəxəssisləri də iştirak edəcəklər. Amerika Birləşmiş Ştatlarında müalicə alan Gənclər və İdman Naziri Azad Rəhimovun vəfat etməsi ilə bağlı xəbər yayılıb. Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova bildirib ki, nazirin vəfat etdiyi ilə bağlı xəbərlər həqiqəti əks etdirmir. Lakin hazırda Rəhimovun vəziyyəti ağır qiymətləndirilir. Qeyd edək ki, Azad Rəhimov ABŞ-da ağciyər xərçəngi və qaraciyər sirozundan müalicə olunur. Nazir yanvar ayında müalicə olmaq üçün ABŞ-a yollanıb. O 8 aydır ki, səlahiyyətlərini yerinə yetirə bilmir. Qırmızı Körpü Gömrük Postunda Gürcüstandan Azərbaycana gələn həmin ölkə vətəndaşının idarə etdiyi Mercedes-Benz markalı nəqliyyat vasitəsi saxlanılıb. Sürücü şifahi sorğu sualı olunub. Dövlət Gömrük Komitəsindən verilən məlumata görə sorğu sual zamanı sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı predmetin olmadığını bildirib. Gömrük baxışı zamanı nəqliyyat vasitəsinin döşəməsində qaynaq işlərinin aparıldığı məlum olub və nəqliyyat vasitəsinin yük yeri asılaraq orada olan avtoehtiyat hissələri boşaldılıb. Daha sonra nəqliyyat vasitəsinin döşəməsinin arxa hissəsinin taxta örtüyü qaldırılıb və bu zaman orada kənarları qaynaq edilən dəmir örtüyün altında müxtəlif növ və ölçüdə 350 ədəd soyuq silah olan kəsici deşici xasiyyəyə malik olan bıçaq aşkarlanıb. Faktla bağlı araşdırma aparılır. Baş Prokurorluq və Daxili İşlər Nazirliyindəki cinayət işlərinə xitam verdirmək üçün 165 min manat alan şəxs həbs edilib. Barələrində Prokurorluq və Daxili İşlər orqanlarında aparılan cinayət işlərinin icraatına xitam verilməsi adı ilə vətəndaşların yaxınlarından küllü miqdarda pul almasına dair daxil olmuş məlumat əsasında Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində fakta görə cinayət işi başlanıb. Aparılan istintaqla Cavanşirov Fəxrəddin Süleyman oğlunun ibtidai istintaqı aparılan ayrı-ayrı cinayət işləri üzrə icraata xitam verilməsi və seçilmiş həbs qəti imkan tədbirinin ləğv edilməsi köməklik göstərəcəyini, həmin işlər üzrə təqsirləndirilən şəxslərin yaxınlarına yalandan vəd verərək onlardan güya münasibəti olduğu səlahiyyətli vəzifəli şəxslərə vermək adı ilə ümumilikdə 165 min manat məbləğində pulu almasına, bu qanunsuz əməlləri ilə də vətəndaşları vəzifəli şəxsə rüşvət verməyə təhrik etməsinə əsaslı şübhələr müəyyən olunub.
İş üzrə toplanmış ilkin sübutlarla Fəxrəddin Cavanşirov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. Sosial şəbəkələrdə və kivlərdə yeni klinikada koronavirus xəstəliyindən müalicə alan xalq artisti Arif Quliyevin xəstəxanadan görüntüləri yayılıb. Yeni klinikadan verilən məlumata görə koronavirus xəstələrinin müalicəsi zamanı reanimasiya otağına telefonla giriş qadağandı. Amma Arif Quliyevin CPAP aparatına qoşulmuş vəziyyətdə görüntüsünü xəstəxanada çalışan kiçik tibb işçisi çəkib və onun nüfuzlu şəxs olduğunu düşünərək paylaşıb. Bununla bağlı həmin əməkdaş ciddi cəzalandırılıb və bütün əməkdaşlara ictimai nüfuzundan asılı olmayaraq hər hansı şəxsin foto və videosunun özünün xəbəri olmadan çəkilməsi və paylaşılmasının qadağan olması barədə xəbərdarlıq edilib, deyə məlumatda qeyd olunub. Bakının Xətai rayonunda 1987-ci il təvəllüdlü Ramin Aliyev küçədə tanış olduğu xanımı döyüb. Ramin Aliyev Range Rover markalı avtomobili avtobus dayanacağının qarşısında saxlayıb və dayanacaqda avtobus gözləyən xanımı Günəşli qəsəbəsinə getməyi bildirib. Sonra isə əxlaqsız təkliflər edib. Bu zaman xanım ona sərt cavab verib. Bundan əsəbləşən Ramin avtomobildən düşərək xanıma yaxınlaşıb və onu nalayiq sözlərlə təhqir edib, şillə ilə ağız nahiyəsindən vurub. İfadə verən Ramin deyib ki, həmin qız tək idi, qız xoşuma gəldiyi üçün tanış olmaq istədim. Onu əvvəllər tanımamışam. Avtobuslar günəşli istiqamətində hərəkət etdiyi üçün fikirləşdim ki, həmin qız da günəşliyə gedir. Ona görə qızı günəşliyə aparmağı təklif etdim. Lakin həmin qız sözlərimə çox sərt reaksiya verdi. Məni söyüb təhqir etməyə başladı. Mən də onu söyüb təhqir etdim. Daha sonra qız sakitləşmədiyi üçün avtomobildən düşərək yanına getdim. Dayanacaqda biraz dartışdıq. Əsəblərimi cilovlaya bilmədim, şillə ilə qızın sifətindən vurdum. İstintaq orqanı tərəfindən Ramin Aliyevin barəsində Cinayət Məcəlləsinin 221.1-ci maddəsi ilə ittiham elan edilib. O, 3 ay müddətinə azadlıqdan məhrum edilib. Lənkəranda öz gəlinini döyən qadınla bağlı araşdırma başladılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, yayılan video görüntülərdən məlumatlıyıq. Qeyd edək ki, Lənkəran rayon Yuxarı Nüvədi kəndində yaşayan 1946-cı il təvəllüdlü Qurbanova Girdənaz 1990-cı il təvəllüdlü gəlinini döyüb. Qaynananın gəlinini və şicəsini döyməsi ilə bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Məlumata görə, gəlin hər gün qaynana tərəfindən şiddətə məruz qalır. Onun ana və atasının olmadığı, həmçinin hamilə olduğu qeyd edilir. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Yerli İcra Hakimiyyətinin, eyni zamanda Daxili İşlər Nazirliyinin nümayəndələrinin və digər dövlət qurumlarının yerlərdəki komissiyaların iştirakı ilə məsələ araşdırılır.